istənilən şəkər xəstəsi qaraciyərin elastografiya müayinəsini keçməlidir. Bu fikri Baku City Hospitalın hepatoloqu, elastografiya mütəxəssisi, cərrah, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Səhiyyə televiziyası və Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində qonaq olan Sevinç Salahova bu müayinənin məhz diabet xəstələri üçün niyə vacib olduğunu da vurğulayıb. Aşırı çəkisi olan insanlar, uzun müddət dərman qəbulu edən insanlar, insulin dirənci belə olan insanlar da və digər patologiyalar olan insanlarda qaraciyər elastografiyası aparılması mütləqdir. Çünki bu insanlarda fibroz olma riski yüksək olduğu üçün, bu da ciroza gətirib çıxarda bildiyi üçün bu xəstələrə bu müayinə tətbiq olunmalıdır. Sonda tibb üzrə fəlsəfə doktoru Baku City Hospitalda elastografiya müayinəsinin icbari tibbi sığorta xətti ilə də aparıldığını və əhali üçün əlçatan olduğunu da bildirib.